Salam dəyərli əziz izləyicilərimiz. Bu günlər Binə qəsəbəsində İmam Həsən Məscid küçəsində asfalt yola, belə deyim də 50-60 metr məsafədə sizin üçün geniş kvadratlıq olan bir evin təqdimatını aparacaq. Dəyərli izləyicilərimiz, əsas da xanımların nəzərinə, mətbəx geniş ev axtaranların nəzərinə. Mətbəximiz 5 yarımın 3 yarımadır. Yəni bir otaqdır. Mən bu evə 4 otaq deyərəm. Yəni çox qəşəng geniş mətbəxdir. Superdir, şəbəkə pəncərəsidir. Dəyərli izləyicilərimiz, qazımız, işığımız da mövcuddur, sayğacları. Kombi sistemimizin xətti də çəkilib, dörd tərəfi də cüt daşla tikilibdir. 3 otaqlı evdir dostlar. Burada bir dənə belə bir yataq otağımızdır. Çox qəşəng 100 kvadratlıq evdir dostlar. 100 kvadratlıq geniş evdir. Burada da bax belə bir geniş yataq otağıdır. Geniş otaqlar, geniş ev axtaranların nəzərinə dostlar, qiyməti də münasib qiymətə deyilir. Burada da bizim sanitar və sanuzel qovşağıdır dostlar. Gördüyünüz kimi asma tavandır. Aksesuarlar təbii ki, ev yiyəsi tərəfindən qoyulacaq. Budur, dəyərli izləyicilər, bu da bizim qonaq otağımızdır. Geniş qonaq otağı. O deyirlər bizə geniş, enli, enli, yəni eni geniş olan bir otaqlar istəyirsiniz. Budur dəyərli dostlarımız. Bu da bizim geniş otaqlı evlərimizdir, enli otaqlı evlərimizdir. Televizor kabelini kimi hər bir şey qoyulubdur. Dəyərli izləyicilərimiz, həyətimizdə də ki 2-3 maşın rahat daxil olunur. Sizin üçün tam ətraflı göstərəcəm. Gördüyünüz kimi qapımız 3 maşın rahat daxil olunur. Kürsülü evdir, padvanın qapısı da qoyulub, kombi sistemimizin xəttləri də çəkilib. Evimiz paket damdır. Qiyməti, dəyərli dostlar, qiymət 55 min manata deyilir. İnşallah gəldiyinizdə real alıcı ilə danışıb razılaşma olar. Allah alanda satanda xeyir versin. Sağ olun, var olun.